Dünyanın 20-dən çox ölkəsində fəaliyyət göstərən diaspor təşkilatlarının təşəbbüsü ilə fevralın 23-də Brüsseldə Ümum Avropa Qarabağ mitinqi keçiriləcək. Diasporla iş üzrə Dövlət Komitəsinin məlumatına görə aksiyaya Almaniya, Fransa, Niderland, İtaliya, Polşa və digər Avropa ölkələrində yaşayan soydaşlarımız, eləcə də Azərbaycanla dost münasibətdə olan xalqların diaspor üzvlərinin qatılacağı gözlənilir. Xocalı soyqırımının 27-ci il dönümü ərəfəsində keçirilməsi nəzərdə tutulan mitinqdə iştirakçılar Qarabağa qayıtmaq istəyirik. Xocalıya ədalət şüarı ilə Avropa Parlamentinə və digər beynəlxalq təşkilatlara çağırış edəcəklər. Aksiyanın sonunda qəbul olunacaq qətnamə Avropa Parlamentinin məsul şəxslərinə təqdim ediləcək. Fevralın 23-də keçiriləcək sərgidə demək olar ki, Avropanın 15-16 ölkəsindən təxminən 700-800-ə yaxın həmyerlimiz iştirak edəcək. Məqsəd də ki, Xocalı faciəsini, ümumiyyətlə Qarabağ problemini Avropalıların, dünya ictimaiyyətinin diqqətində saxlamaqdır. Parlamentin önündə keçirilməsində də məqsəd də sırf parlamentdəki parlamentarilərə mesaj verməkdir və onların da diqqətində saxlamaqdır məsələni. Yerli sakinlərə və turistlərə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin acı nəticələrini, Ermənistanın təcavüzkar siyasəti nəticəsində Azərbaycanın məruz qaldığı maddi və mənəvi itkiləri əks etdirən broşürlər də paylanılacaq. Dünyanın 20-dən çox ölkəsində fəaliyyət göstərən diaspor təşkilatlarının təşəbbüsüdür bu və qeyd edim ki, Brüssel şəhərində Lüksemburg Palasının qarşısında olacaq bu Ümum Avropa Qarabağ mitinqi və bütün Avropa Qarabağ deyəcək. Soyqırımı mütləq şəkildə tanıtmaq üçün bütün işlərimizi, bütün əlimizdən gələn hər şeyi edəcəyik, hər şeyi səfərbər eləyəcəyik. Əlbəttə ki, bizim üçün bu çox yaralı mövzudur. Özü məsələn Qarabağdan olmağıma baxmayaraq, bütün Azərbaycandan və Fransada, hətta Fransada yaşayan bir sıra başqa ölkələrin, başqa millətlərin nümayəndələri də artıq bizim bu deməli, yaralı mövzumuza hal edilər bu barədə və bizi də çox dəstəkləyirlər. Bizim qardaşımız, qardaş ölkə olan Türkiyədən çox böyük dəstəyimiz var. Buradakı Türk qurumları da bizə dəstək olurlar. Həmyerlilərimiz deyir ki, xaricdə yaşayan azərbaycanlılar təkcə Xocalı faciəsi ilə bağlı deyil. Ümumilikdə, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı daim dünya ictimaiyyətini məlumatlandırmaq üçün müxtəlif tədbirlər həyata keçirirlər. Azərbaycan rayonlarının işğal günlərində, Xocalı faciəsi, Mart soyqırımında, ümumilikdə ilin bütün günlərində Qarabağla bağlı görüşlər, tədbirlər təşkil olunur. Xalqımızın başına gətirilən faciələr barədə yaşadıqları ölkələrin nümayəndələri daim məlumatlandırılır.